Hər vaxtınız xeyir olsun. YouTube kanalı izləyicilərim, sizi salamlayıram. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində yola yaxın 400 torpaq sahəsində mansartlı 2 mərtəbəli həyət evimizi sizə təqdim edirəm. 400 içərisindədir həyəti güllü çiçəkli, bağlı bağçalı, navəsi hazırlanmış super təmirli həyət evi satılır. Evin qiyməti 85 mindir, sənəd paket kupçadır. 2 mərtəbədən ibarətdir. Hal-hazırda evdə yaşayış var. Kirəçi yaşayır. Ev demək təmirlidir, amma yenidən də təmir etmək. Cücü də olsa əl gəzdirmək lazımdır. Keşə evin birinci mərtəbəsini sizə göstərim. Koridor. Sağda sanitar qovşağı yerləşir. Təmirlidir. Sadəcə işığı yoxdur deyə qaranlıqda çəkiliş etmək olmur. Solda qonaq otağı yerləşir. Bir yataq otağıdır bu cür. İsli sistemi kombidir. Sağda belə ikinci yataq otağıdır. Və evin mətbəxidir bu cür. Xanımlar, zəhmət olmasa bir dənə yataq otağına keçsin də bura. Koridordur və evin ikinci mərtəbəsi də var, mansartlıdır. Evin sənəti paket kupçadır. Qonaq otağıdır bu cür. Super təmirli evdir. Keçə evin ikinci mərtəbəsində sizə göstərim. Sadəcə işıq lampuşkası yanıb deyənə biraz qaranlıqdır. Mansarda keçək. 400-da mansardlı 2 mərtəbə. Geniş bir mansardır burada belə. Sadəcə işıq olmadığına görə tam sizə göstərə bilmirəm. Sağda bir mansardlı otaq. Eyni bu otaq kimi. Burada da bir otaqdır. İşıqı yoxdur. Hava da biraz tutqunludur, ona görə belə çəkmək olur. Təcili satılır. Qiymət 85 min. Sənəd paket kupçu.